Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Müğənni Aynur Dadaşova Salam Show programının qonağı olub. İfaçı dünyasını dəyişən bacısına görə ötən il bağ evini satdığını açıqlayıb. Hər kəsə maraqlı olar ki, indiki zamanda toyların olmadığı bir vaxtda müğənnilər nə edir? Bir bağım vardı, həyat evim. Bacım xəstə, evdə heç kim işləmir. Bir xanım kimi bütün yük mənim üzərimdə idi. Utanmıram, çörək qazanmaq ayıb deyil. Geçen il yayda o bağımı satdım. Bugünə şükür, yenə də rəhmətlik bacımın ürəyi istədiklərini almağa imkanım oldu. Mən ona yox demədim. Bilirdim ki, həkimlərin mənə dediyinə görə bacımın ömrü azdır.